Sım kəndinin ən qədim məskəni, UT məhəlləsində yerləşən, 10 hektar ərazini əhatə edən, dərinliyi 30, uzunluğu 30-40 cm olan bu daş oyuqlar hələ orta əsrlərdə burada yaşayış məskəni olduğunu sübut edir. Göstərilir ki, deməli, həmi padşahlıq dövründə bu UT həm də pəhlivanlar meydanı olub. Bayramlar zamanı, xüsusilə gecələr ataşfaşanlıq keçirilmişlər və bu oyuq daşların üzərində sarı palçıq tutub üstünə şamdanlar qurarmışlar. Böyük şamları yandırarmışlar, müasir dövrün ataşfaşanlığına bənzərmiş. Və bununla bağlı olaraq çoxlu rəvayətlər də var, söhbətlər də var. Yəni ki, bu gördüyünüz kimi kənd dağın əhatəsində yerləşir və ən gözəl meydanda burada yerləşir. Ona görə də buna ÜT meydanı, daha çox padşah meydanı da deyirlər. Burada həmçinin üzərində heyvan rəsimləri təsvir olunan daş oyuqlarına da rast gəlmək olur. Bu isə mədəniyyətimizin hələ eramızdan əvvəlki dövrlərdə inkişaf etdiyini deməyə əsas verir. Sım kəndinin qədim daş abidələrindən biri də Çarhovuzdur. Dərinliyi 60, diametri 80 cm və 1000 litr su tutumu olan bu daş abidə Sasani hökmdarı Xosrov Ənüşirəvanın sarayının yaxınlığında yerləşir. Sasani dövrünə aid olan Sımda abidələrdən biri də bu Çarhovuzdur. Çarhovuz padşah evinə çox yaxındır. Yuxarıda bulaqlar yerləşir, bulaqla suyu axıdıblar. Burada daş kəhrizlərlə gətirib bu Çarhovuzun içinə salıblar və onun aşağısında da ehtimal olunur ki, vaxtilə hamam olmuşdur. Və o hamamdan da təmizlik və mədəniyyət üçün istifadə ediblər. Amma Sım kəndində rastımıza çıxan maraqlı tarixi faktlardan biri də burada əlirt mağaralar silsiləsində təbii buzxanaların olmasıdır. Bunun qeyri-adiliyi isə havada istilik artdıqca bu buzxanalarda soyuqluğun artmasıdır. Bu da qədim dövrlərdə yerli əhalinin yayda həmin buzxanalardan azüqələrin saxlanıc yeri kimi istifadə etməsinə imkan verib. Bu buzxana yaxınlığında 20-30 metr aralıqda qədimdə xırman yeri vardır. Orada həmcə samanlıq olmuşdur. Əkin sahələri yerləşir. Dədə-babalarımız əkinçiliklə məşğul olanda yay dövründə burada bir ay, iki ay işləmişlər. Onlar özü ilə gətirdiyi azüqəni kənddən, qidaları, meyvələri burada buzxanalarda müvəqqəti saxlamışlar və ondan səmərəli istifadə edərmişlər.